Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Yani xına ilə deyirsən ki namaz qılmaq olar, amma laqla olmaz, niyə olmaz? Laqla namaz qılmaq olar, axı kim deyir ki olmaz? Yəni laqla, xına ilə. Ümumiyyətlə, xınada problem yoxdur. Niyə görə? Çünki xına suyun dəriyə çatmasına maniyə yaratmır. Xına sadəcə boyadır, rəngdir. Amma laq isə suyun dəriyə çatmağa maniyə yaradır. Yəni laqla namaz qılmaq olar, lakin laq əldə olduğu halda dəstəmaz ala bilməzsən. Və dəstəmaz almaq da düzgün sayılmır. Çünki laqla sən dəstəmaz alsan, o dəstəmaz səhih sayılmır. Və səhih sayılmadığı müddətcə də namaz qıla bilməzsən. Amma dəstəmaz alandan sonra deyək ki, qadın əlinə laq qoyarsa, namaz qılarsa namaz səhihdir. Aydındır mı? Hə, əldə laq olduğu halda dəstəmaz almaq olmaz. Niyə görə? Çünki laq bir mayedir və suyun dəriyə çatmasına maniyə yaradır. Yəni, su dəriyə çatmır. Dəymir, dəriyə, dırnağa dəymir. Ona görə də bu problemdir. Amma xına isə boyadır. Sadəcə insanın rəngini, yəni ətinin, əlinin rəngini boyayır. Aydındır mı? Amma maniyə yaratmır arada. Yəni, suyun dəriyə çatmasına, dırnağa dəyməsinə maniyə yaratmır. Ona görə də yəni xına ilə xına ələ qoyub dəstəmaz alıb namaz qılmaq olar, amma laq qoysan dəstəmaz alıb namaz qılmaq olmaz, çünki həmin dəstəmaz səhih sayılmır. Əldə laq olduğu halda. Laqdır, kraskadır, kleydir və s. O şey ki, suyun dəriyə çatmasına maniyə yaradır. Onlar əldə olduğu halda o cür dəstəmaz almaq səhih sayılmır.